140 ildir hamısı lələlələ eləyir. Nasperi Dostəliyeva da lələlələ eləyir, Niyamettin Musayev də ilə Gülyanaq Məmmədova da lələlələ eləyirlər. Axşamınız xeyirli olsun. Yenə bugün şıq geyinmişəm. Ayaqqablarım Ağadadaş Ağayımın ayaqqabları kimi par-par işıldayır. Geyimim kostümüm İlqar Muradovun kostümündən də bahalıdır və köynəyim də İzzət Bağrımın köynəklərindəndir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Kanal S-də sizi odlu, alovlu, yanar salamlarımla salamlayıram. Bugün də həftənin bazar ertəsi birinci günüdür. Uğurlu bir iş həftəsinə yəqin ki başladınız və uğurlu bir həftə də davam eləyəcək. Səhər yuxudan oyanan kimi, yuxuda kimi görsəm yaxşıdır. Kimi görmüşəm sizcə yuxuda? Birazdan Cığatel xanım bura gələndə onun qulağına pıçıldayacağım ki, yuxuda kimi görmüşəm. Beləliklə, proqramımızın araya ərçəyə gəlməsində komandamızla yanaşı, baş sponsorlarımızın da əməyi var. Florence Tibb Mərkəzi qısa müddətdə özünü təsdiqləyən gözəl və dəyərli klinikalardan biridir. Florence Tibb Mərkəzi qeyd etmək istəyərdim ki, Həsən bəy Zərdabi 78V ünvanında fəaliyyət göstərir. Özündə ən son standartlara cavab verən tibbin xidmətlərini birləşdirir. Ali dərəcəli həkim mamogenikoloq Arzu Məhərrəmovanın rəhbərliyi altında fəaliyyət göstərən Florence Tibb Mərkəzində həmçinin Amerika texnologiyası ilə hazırlanmış CO2 fraksional lazer aparatı ilə müalicə, ultrasəs və EKG müayinələri də fəaliyyət göstərir və bundan başqa da Florence Tibb Mərkəzi də bütün növ laborator analizlərlə yanaşı da evlərə çağrı xidmətini də həyata keçirməkdədir. 055-866-8444 əlaqə nömrəmizdir və sosial tərəfdaşlıq layihəsi çərçivəsində Dövlət Sosial Müdafiə Fondundan pensiya, müavinə, təqaüd ünvanlı sosial yardım və kompensasiya alan şəxslər nağdsız şəkildə 15% endirimlərdən də faydalana bilərlər. Şəhid ailələri ödənişsiz, qazilər də 50% güzəşdən yararlanmaq imkanınız var. Və bizim növbəti sponsorumuza gəlincə isə Dünya Çin Təbabəti Konfederasiyasının üzvü, Yaponiyanın Beynəlxalq UESK təşkilatının üzvü olaraq Dr. Seyfəddin Klinikasının sahibi Dr. Seyfəddin Əsəddən söhbət gedir ki, miqren, zob, oynaq və digər xəstəlikləri müalicə edən klinikada təbii üsullarla müalicə, laboratoriya, fizioterapiya və zəli, qurbağa, həmçinin arı ilə də müalicəmiz mümkündür. Və bizim növbəti baş sponsorumuz bu Femina Xəzdəri Qaleriyasıdır. Qeyd etmək istəyərdim ki, Feminadan xanımlarımız gözəl-gözəl xəzlərdən yararlana bilərsiniz. Maşallah, Kraliça Səkinə İsmailovanın qarderobunu açırsan, bir yox, beş yox, düz 8 dənə xəzi var. Bəylər də yararlana bilərlər. Zabit Nəbizadənin bilirsiniz nə qədər xəzi var. Odur ki, bəylər və xanımlar, siz hər biriniz Feminadan xəz ala bilərsiniz və bu soyuq qış günlərini də gözəl keçirmək üçün. Təşəkkür edirəm. Və xeyirli axşamlardayıq. Hər axşam proqrama gəlməzdən öncə də Xətai rayonunda fəaliyyət göstərən Barber Shop 23-ə mütləq gedirəm. Adaşım, dostum Anar İsmailov, əlaqə nömrəsi 420-7507-dir. Bəylər, kişilər, hər biriniz müraciət edin. Bir-birindən gözəl saç düzümlərini təbii ki, özünüzü bəzəmək üçün. Minnətdaram sizə. Və bizim qonaqlarımız var. Qeyd etmək istəyərdim ki, elə bugün gözəl burada zəngin insanlar əyləşəcəklər, bir-birindən dəyərli. Həm xanımlar var, həm bəylər var. Elə istəyərdim ki, bu dəqiqələrdə ilk qonağım olaraq illərdir tanıdığım çox gözəl bir xanım var. Yazdığı bütün misralar hamısı şeirə çevrilib. O gözəl misralardan şeir əmələ gəlib, şeirlərdən də bəh-bəh-bəh-bəh. Yağlı-yağlı, gözəl-gözəl pullu mahnılar əmələ gəlib. Bu dəqiqə Azərbaycanda demək olar ki, onun yazdığı şeirlər mahnıya çevrilib, onu oxumayan yoxdur. Mən istəyirəm hal-hazırda Cığatel İsa qızını dəvət eləyək. Gəl əzim, gəl, gəl, xoş gəlib, səfa gətirmişsən. Sən elə belə yox, şeirlə gəlməlisən. Sən, gəl əzim, xoş gəlmişsən. Salam Məlikü, Anar. Xoş gördük. Necəsən, nətərsən? Yaxşı, çoxdan da görmürdüm mən sizi. Hə, biz xeyir vaxt ayrı düşmüşük. İndi şükür bugünkü gözlü bizi görüşdürənə. Şükürlər olsun, bu qismət oldu, bu axşam görüşdük, bu gözəl proqramda, bu gözəl verilişdə xeyirli axşamlar. Bu xeyirli axşamlar proqramında sizə, bax, buradakı gözəl dəyərli qonaqlarımıza, çox istəkli televiziya tamaşaçılarına, hər birinizə xeyirli axşamlar arzulayıram, xeyirli sabahlar, xeyirli günlər, xeyirli illər,
xeyirli bir ömür arzuluyorum. Maşallah, sən o şeiri deyə deyə, mən sənin dişlərimə baxıram. Deyəsən, təzə düzəltdirmişsin onları da. Xeyirli olsun. Qəşəng-qəşəng təamlar dişləyib yesəm. Xoş gəlmişsən, əzizim. Buyur əyləş. Mənim əzizim Cığatel bugün qeyd etmək istəyərdim burada olacaq. Və mən sizə mütləq sataşmalıyam. Orada otur. Səni göndərirəm ora ağ apaq. Orada Gülüstanla Gülyaz bir-birini qırır ki, başda otursunlar. Sən də gedib orada otursan. Otur əyləş görüm orada. Hörmətli tamaşaçılarımız, növbəti bizim qonaqlarımız var. Təbii ki, baş sponsorumuz olaraq proqram başlayan gündən bizə dəstək edirlər. Bu gözəl klinika söhbət təbii ki, Florence Tibb Mərkəzindən gedir. Bu elə klinikamızın yaradıcısı, baş həkimi və ən əsas həmişə deyirəm ki, bacıdır olar. Allah Taala sizə heç vaxt belə deyim də ayırmasın. Elə qoşa-qoşa gəlin, süzə-süzə. Arzu Məhərrəmovanı istəyirəm dəvət eləyək və həmçinin də Bahar Novruzovanı. Əl-ələ tutun, birdən yolunuza azarsınız, dəyişiklər. Gəlin, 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 gəlin. Hərdən belə deyim, bəzi müğənnilər üçün deyirlər, heç sizi şirin olmayasınız. Yalnız şirin olasınız. Gəlin, gəlin. Xoş gəl. Bahar xanımı bəziyə-bəziyə hara aparırsınız, mən bilmirəm də. Axşamınız xeyir olsun. Axşamınız. Xoş gəlmişsiniz. Necəsiniz, nətərsiniz? Maşallah, ya yaxşısınız, gözəlsiniz. Mən istəyərdim ki, hal-hazırda elə Cığatel xanımı, gözümün ağ-qarası, gözəl qızım var sənin. Allah Taala onu sənə çox görməsin, maşallah. Leylanı istəyirəm dəvət eləyək bura. Leyla Cəmalı, xoş gəlmisən əzizim. Orada mənim nə öyrədirsən, nə deməliyəm? Mən bilmirəm kimi necə çağırmalıyam. Hə, orada mənim mikrofonum var, qoy mən deyim. Bəli, Leyla Cəmal, mikrofon yoxdan. Mama götürüb mikrofonu. Yox, mama var. Ya var sizdə mikrofonum var. Hə, xoş gəlmisən. Çaşdıra bilməzsiz, axşamınız xeyir olsun. Nəzərə alın ki, mən şair qızıyam. Söz bazamda sözdən çox heç nə yoxdur. Axşamınız xeyir olsun, xeyirli axşamlar olsun. Siz nəsə dediniz mən gələ-gələ. Elə bilə mikrofon istəyirsən mənlə. Yox, deyirəm ki, mənim mikrofonum var, birdən yan əziyyət çəkib mikrofonu verməyəndə. Mən elə o həkimlərin yanına sizi belə deyim də göndərirəm. Nə xoş, Leyla, nə gözəl. Çünki elə sizin rəfiqəliyiniz də var, bir yerdəsiniz mən maşallah. Mən tamaşaçıları da salamlayıram. Sizə də ilk dəfədir sizlə verilişdə görüşürük. Dəvət üçün təşəkkür edirəm. Əmək olan hər kəsə xoş günlər arzu edirəm. Çox sağ olun, Leyla xanım, əyləşin. Cığatel xanım, sənə şükür, sənə şükür, sənə şükür. Hörmətli tamaşaçılarımız, xeyirli axşamlardayıq. Həftəki 5 gün ərzində saat 21-də başlayan proqramımız düz 23-ə qədər davam etməkdədir. Və hal-hazırda istəyərdim ki, elə aparıcı bir dostum da var. Uzun illər bizi bir-birimizə bağlayır. Çoxdandır onunla dostluğumuz, yoldaşlığımız var. Elə qonşu kanal olsa da, amma bizə yaxın doğma kanaldır. Dünya televiziyasının elə aparıcı simalarından biridir. Samir Bayramını istəyərdim, dəvət eləyəm. Axşamın xeyir olsun. Axşamınız xeyir. Dostum. Xoş gəlmişsən. Xoş gəlmişsən. Sən də axşamın xeyir olsun. Qonaqları da salamlayıram. Çox şadam ki, belə deyim də, xeyirli axşamlar proqramdayım. Əslində tez-tez gəlib gedirdim əvvəllər. Mən gələndən ayağımı kəsmişəm. Mən gələndən ayağımı kəsmişəm. Mən gələndən nə edibdim, mənə bura çağıran yoxdur. Amma təşəkkür edirəm, anlar. Çox, ümumiyyətlə, izləyirəm də. Proqramınız o qədər yaxşı vaxtda efirə gedir ki, həqiqətən demək olar ki, gəldiyim vaxtdan izləyirəm proqram. Demirəm hər dəfə, amma evdə olduğumsa baxıram, indi də bu toylar, düğünlər biraz azdır deyə, bu soyuq havalardır. Ona görə demək olar ki, proqramlarımın əksəriyyətinə baxmışam. Çox şadam ki, efirdəsən, efirə çox yaraşırsan, uğurlar arzulayıram. Təşəkkür edirəm, buyur əyləş əzizim. Hörmətli tamaşaçılarımız və bugün təbii ki, mahnılarımız da, musiqilərimiz də olacaq. İllərdir tanıdığım Ramin Rızaevdir. Bugünə qədər bir çox tanınmış simaları öz gözəl tarı ilə, öz gözəl belə deyim, də müşayiəti ilə onlara belə deyim, dost olub, həmrəng olub. Və elə onun qeyd etmək istəyərdim, kamança dostu da burada olacaq, gözəl xanəmdəmimiz də olacaq. Amma hələ onların üzünü göstərmək istəmirəm, çünki reklamlarımız olacaq. Reklamlardan sonra bu gözəl üçlüyü öz gözəl ifası ilə bura dəvət eləyəcək. Bugün burada rəqs olacaq, bugün burada şeir olacaq, bugün burada söhbət olacaq, bugün burada... Qalmaqal olsun, olmasın? Olmasın. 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 Reklamlarımız var. Elə buradan Akademik Milli Dram Teatrında Albalılarımı öpürəm, Səidə Quliyevanı və Bəsti Cəfərovanı.
çoxdan eşitmədiyim bir mahnı idi. Çoxdan bu mahnını eşitmirdim. Mən istəyərdim bir daha da qeyd eləyəm ki, bax bugün indi hal-hazırda bizə burada qoşuldular. Tarzan Ramin Rzaevi hər kəs tanıyır, maşallah. Ancaq məşhur xanəndələri müşahidə edir, gözəl pedaqoqdur. Xoş gəlmişsiniz, axşamınız xeyir olsun. Kamançada Bayram Əliyevdir və bizim belə deyim də xanəndəmiz də ifa elədi öz gözəl mahnısını. Əhsən Əhmədov, xoş gəlmişsiniz. Mikrofonlar yoxdur, cığatıcam zəhmət olmasa. Mikrofon var, var məndə var. Sizdə var mikrofon. Niyə gizlənmirsiniz, niyə görsənmirsiniz, niyə Ramin sizi dartıb çıxartmalıdır? Qəşəng səs var, gözəl səs var. Niyə, kimi gözləyirsiniz? Kim gəlib, bir şahzadə gəlməlidir siz evinizdən çıxarsın, yoxsa nətər? Götürəndə maşallah, Ramil ilə şahzadə oldu. Gizlənmək belədir ki, mən elmi pedagoji tərəfə... Bilirəm, bilirəm, xəbərdarım. Özüm sənəşünas və fəlsəfə doktoruyam, asistentəm. Bakı Xoreografiya Akademiyasında... Neçə yaşındasın, soruşmaq ayıb olmasın? 34. Maşallah. Bakı Xoreografiya Akademiyasında kafedra, musiqi sənət kafedrasını müdürüyəm. Əli pulla oynayır, ona görə çıxmırdı. Yox, pulum olsaydı çox işlər görərdim, pul yoxdur. Efirdəki belə 2005 muğam müsabiqəsində iştirak eləmişəm. İnşallah, biraz davamı gəlsin. Mənim əlim ayağım yüngüldü, yaxşı olacaq. Ramin, sən də xoş gəlmişsən, əzim. Çox sağ ol, qardaşım. Əvvəla mən sənə təşəkkür edirəm. Kostümün təzədiyə yeri gəlmişkən, bəli, sənə giyirsən bura. İlk olaraq bugün sənin verilişimə giymişəm. Allah sənin canını sağ eləsin. Səni həmişə ümumiyyətlə bizim milli musiqi ifaçılarına dəstək olmuşsan. Bugün də dəstəksən. Mən bunu səndə illər öncə görmüşəm. Deməli, bugünləri mənim həm dostumdur, həm tələbəlik illərimin yoldaşıdır, həm də mənim kafedrəm. Sən onunla yaşlı bir eləmə, sən ondan bir onbiya bayram böyüksən. Sən Allah, məni qozaltma. Həm də mənim kafedrə müdürümdür. Xoreografiya Akademiyasında bugünləri bizim kafedrə müdürümüz, daha doğrusu mənim kafedrə müdürüm, mənim dostum, məni bu illəri Muğam müəllimi kimi dəvət elədi kafedrasına və mən çoxdan da demək olar, yəni sənlə bərabər çıxış etmirdim səhnələrdə. Əvvəllər çıxışlarımız olub. Sən də bilirsən, nərdə çörək var, elə ora yedirsən. Çıxışlarımız olub. Dedim, ay qardaş, sən yazı, pozu, əla, bu gözəldir. Amma bu cür həsəsin var. Özdə onu da qeyd edim ki, Əhsən Əhmədov bizim, deməli, İstiqlal Ordenli, canlı əfsanəmiz, Allah canını sağlasın, Arif Babayevin tələbəsi olub. Yeri gəlmişsən, buradan da biz Arif Babayevini salamlayırıq. Allahdan ona canı təşəkkür edirəm, minnətdaram əzim, siz də xoş gəlmişsiniz, minnətdaram sizə, birazdan sizin də gözəl... Kraliçə bizə baxır əsas, yoxsa yox, Səkinə xanım, buradan öpürəmi onun ton-ton yanaqlarından bizim dəyərli, ona xanəndə, ona kraliçə deyəndə, kraliçə deyəndə, bəziləri bir sənin olur, deyəcəm, sən elə muğamın kraliçəsən, mənim canım gözümsən. Allah sən də, bu toyda dava düşürür, bir də görsən, Nadir Qafarzadə vermir, tutalım ədalətə, ədalət vasifə, mikrofon sənindir. Və yeri gəlmişkən, Samir, əzim, xoş gəlmişsən sən də. Biraz Samirlə bizim tanışlığımızdan danışım. Yəni, Dünya Televiziyası mənim çox dəyər verdiyim gözəl bir kanaldır. Mənim sırf televiziyaya, radionu demirəm, televiziya ilk belə deyim də başlamağım oradan olur. Mən buradan Ramiz Hüseynovu salamlayıram. Çox dəyərli insandır. Mənə vaxtında, vədəsində o qədər gözəl şəraitləri yaratmışdır. Bəlkə çox adama yaratmadığın şəraitin. Yəni, yaxşını yaxşı kimi mütləq demək lazımdır. Şəxsən ailəsini tanıyıram, oğlu əlini tanıyıram. Onlara buradan salamlar deyirəm. Və elə bil, mən estafeti haradasa Samirə verdim. Həqiqətən əyri oldu. Mən deməli, televiziyaya gələndə, ümumiyyətçən İncəsənət Universitetində demək olar ki, axırıncı kursdaydım. Gəldim, gəldim, anarı efirdə gördüm. Mən üçün ağlımın ucundan keçmirdi, haçansa aparıcı olacağım, verilişim olacaq, ora-bura. Gəldim, anarın o zamanlar çox məşhur idi Yanar Saat proqramı. Belə-belə ilə anara baxdım, həvəsləndim. Amma biz birimizi görmədik, ya Cığatil xanım. Elə bil ki, mən biraz çətin anlarında oranın işlədiyim kanalı idi, biraz yeni-yeni başlamışdım. Rahat baxdım. Biraz belə pis çıxmasın, simanı tanıtdım, məşhur müğənləri ora apardım, elədim. Sonra elə bil, mən getdim aramızda bəlkə 3-4 gün fərq olmadı, sonra Samir gəldi ora. Amma anarla artıq illərdir ki, dostluğumuz davam edir bugünə qədər də. Çox şadam ki, o barmaqla sayıla biləcək dostlarımın arasında Anar da var. Biz çox yaxınıq. Nə bilim, belə. Hələ saat 11-ə qədər burada söhbətlərimiz davam edəcək. Gəl, gəl, gəl.
Mən həmişə Leylanı görəndə, həmişə Cığatel xan mənim yanıma gələndə Cəmal kişi gəlirdi. Allah ruhu şad olsun. Boylu, buxunlu, enli kürək. Cığateli gözündən bir damcı qoymurdu kənara. Səni necə istəyirdi, indi istəməsin deyirlər də. Allah rəhmət eləsin, ruhu şad olsun. O qədər yüksək mədəniyyətə sahib idi. İndi adam Allahla danışar, olanı deyər. Yəni səni ovucunda baba elə saxlayırdı. Bu da onun əmanətidir. Yəni bu əmanətləri də siz qoruyub saxlamalısınız. Thank you.
Hörmət tamaşaçılarımız, Kanal S-də həftə içi 5 gün ərzində saat 9-da başlayan proqramımız düz 11-ə qədər davam eləyir. Sabah da qonaqlarımız var. Əməkdar artist xanəndə Etiram Hüseynov qonağımız olacaq. Eldəniz Məmmədov burada olacaq və həmçinin də aktyorlarımız var. Yəni həyat yoldaşı ilə bərabər iki aktyorumuz var. Zemfirə Əbdülsəməd və həmçinin də Ədalət Əbdülsəmədi sabah görə biləcəksiniz. Və qeyd etmək istəyərdim ki, elə bizim sponsorlarımızdan biri də olan Doktor Seyfəddin Klinikasının baş həkimi Seyfəddin Əsəd də bizim qonağımızdır. Və sponsorlardan danışmışkən bu gözəl xanımların yanında biraz üzü qarıyam. Nə üçün? Yəni cümə günü idi də sizin yanınıza gəlməli idim. Bir təmtaraq olub orada deyəsən, hə? Siz Allah nə hazırlanmışdınız? Məni biraz Ruslan bəy qarışdırdı ya. Ay bu saatdan bu saata atdı, o saatdan bu saata atdı. Ona görə belə deyim də biraz qarşılıq oldu. Amma xəbərsiz gələcəm inşallah sizin yanınıza Arzu xanım. Əsas odur ki, sizi çox istəyirəm. Çox dəyər verdiyim gözəl xanımsınız. Həqiqətən, bax, sən məni məcbur heç kimi sevdirə bilməzsən. Cığateli sevirəmsə, sevirəm. Kimdən zəhləm gəlsə, ondan zəhləm gedir. Sona qədər, ha. Bahar xanımı da qısa müddətdə çox sevdim, bəyəndim. Deməli, keçən proqramlarda gəldilər, elə gəlişləri ilə burada bir dənə dava yaratdılar. Kim idi burada? Səidə Dadaşovagil burada olanda da. Qırğın düşdü burada, ərəsət düşdü burada. Proqramın axırına yaxın məndə var axı. Gördüm, Bahar həkim gedir. Dedim, güdəcəm onu. Düşmüşəm, düz evinə qədər arxası. Burdan da çıxan kimi mindi bir dənə tanka, tanka. Nə boyda. Gülyaz minir maşınına ya, balaca canı ilə. Bu da elə balaca canı ilə mindi bir dənə tank sürür. Düz getmişəm hara kimi, deməyəcəm evinin yerin. Allah sizi var eləsin. Sevirəm xanımlar. Ümumiyyətlə, avtomobil idarə eləyəndə. Burdan mənim ürəyimi Flora Kərimovanı salamlayıram. İlk dəfə elə Azərbaycanda xanımlar arasında avtomobili idarə eləyən o belə deyim də, o idarə eləyib və xanımlardan da çox bəyənirəm ki, xanım özü belə deyim də, idarə eləyir. Onu görüm, onu bu dəfə güdərəm də. İndi sən də imkan verir, necə iki nəfəri birdən belə eləyim. Yer gəlmişəm, mikrofonla danışın, elə bu da Leyla sizindir. Arzu xanım, mən istəyərdim, bilirsiniz nədən danışaq? Hər dəfə proqramdan sonra, yox, Arzu xanım da var deyəsən, yox da, hə. Hər dəfə proqramdan sonra mənə deyirlər ki, SO2 fraksional lazer aparatı, digər lazer aparatlarına onun fərqi nədədir? Çox sağ olun, bizə fürsət verirsiniz. Amma demədiniz, nə hazırlanmışdınız? Biz həmişə hazırıq, siz gəlin, yetər ki. Var olasınız, çox sağ olun. Deməli, Anar bəy, SO2 fraksional lazer aparatı demək olar klinikaların çoxsunda var. Bizim aparatımız nə ilə fərqlənir? Amerika texnologiyasından hazırlanmış xüsusi yığma demək olar, yığma bir aparatdır. Möhtəşəm bir aparatdır və bu aparatda demək olar qansız, ağrısız, qısa bir müddətdə bir çox əməliyyatları biz yerinə yetiririk. O cümlədən də dəri üzərində olan papillomaları, kandilomaları, xalları. Bu çapıqlar falan onları da? Çapıqları, sonra striya deyirik, striyalar, yəni dəridə olan dartılmaları, yanıqdan sonra olan ləkələri, hamısı çox möhtəşəm gedir. Eyni zamanda, belə deyim də, dəridə cavanlaşma getdiyi üçün, kollagen artdığı üçün bir cavanlaşma əmələ gəlir. Yəni, bəylər də müraciət eləyə bilər. Təbii, dəridə. Sən girmək istəmirsən? Gedirəm inşallah. Xırda qırışların düzəlməsi, üzdə olan akne deyirik, aknedən sonra olan çopurların aradan qaldırılmasını tam bərpa edir. Şükür çopurumuz falan yoxdur, amma yenə də kimdə varsa da. Eyni zamanda, belə deyim də, hal-hazırda qış ayıdır, yəni günəş yoxdur. Ona görə də bu aylar sırf üzdə, dəridə işləmək üçün ən əla bir fürsətdir. İnşallah. Yəni, artıq belə deyim də, çoxları soruşurdu, SO2 fraksional lazer aparatı nədir? Arzu xanım da buna aydınlıq gətirdi. Bahar həkim, siz də xoş gəlmişsiniz, qəşəng görsənirsiniz. Bugün Gülistan Əliyevaya oxşatdım onu kənarda. Həqiqətən, mən içəri girəndə həqiqətən. Valla, elə bildim, gülüdür, cümacaqdım üstünə. Valla, xoş gəlmişsiniz siz də. Bahar xanım da çox belə deyim, sabahlı, gözəl. Belə deyim, həkimlərdən biridir. Maşallah, bugün o hər proqrama gələndə, Samir, onda bilirsən nə var? O həm istirahətə gəlir, həm də ki, tamaşaçıları ilə ünsiyyətə gəlir. Əslində, gözəl bir. Elə bil, bu dəqiq oturmuşuq Əli Qismət Lalayevin, belə deyim, musiqili teatrında biz tamaşaya baxırıq. Bahar xanım da əmin ki, kimidir. Yer gəlmişkən, bizim ekranda koordinatlarımız görsənir. Yəni, bizə zəng də vura bilərsiniz, öz suallarınızı yağdırmaq üçün.
SMS-lər göndərmək olar. Instagram hesabımız var. Direct bölməsinə yazın. WhatsApp hesabına yazmaq imkanınız var. Odur ki, xeyirli axşamlar olaraq həftə içi 5 gün ərzində görüşünüzə gəlirik. Və xanımların əsas rəfiqəsi deyilə Bahar həkimdir. Hər dəfə öz tövsiyələrini verir, təqdim edir. Elə bugün də ilk başlayaq elə yenə də xanımlara tövsiyənizdən. Bəli, bütün xəstələrim mənim rəfiqələrimdir. Həmişə deyirəm, mütləq, ən yaxın adamınızla deyə bilməyəcəyinizi mütləq mənə deyin. Onda diaqnoz da vaxtında qoyulur, vaxtında kömək də eləyə bilirik, işimiz də yüngülləşir. Və bir də onu da vurğulayım ki, Bahar həkim özü də, yəni həm də əməliyyat üzrə də, belə deyim, cərrah mama ginekoloqdur, yəni gözəl mütəxəssisdir. Tək ki, işiniz düşməsin, amma hər belə deyim də yaş dövrü olur ki, xanımlar mütəmadi olaraq hər dəfə deyirəm, profilaktik müayinələrdə mütləq yararlanmalıdırlar. Yəni, hər bir xanımın da xanım həkimi mütləq olmalıdır. Söhbət təbii ki, mama ginekoloqlardan gedir. Cərrahın da peşəkar cərraha da müraciət eləyin. Bax elə bax burada əyləşən iki dəyərli xanım da Florence Tibb mərkəzindən bura təşrif buyururlar. Mütəmadi də elə sizi öz belə deyim də məsləhətləri ilə də tanış eləyirlər. Təşəkkür edirəm hər ikisinə də. Bəli. Sənə qurban gör nə deyirəm. Bu gözəl həkimlər var ha. Bu gözəl həkimləri görəndə o xanımlar elə problemi olmasa da gəlib onların üzlərinə, gözəlliklərinə, nurlarına baxıb sağalırlar. Amma ona baxmayaraq çox mən özüm də yəni məni göydə Allah, yerdə illər sənə nə olub, sən özün qız uşağısan, sən həkimə niyə gedirsən? Yox, mən sağlamlıq baxım, qaranı qatma gedir. Göydə Allah, yerdə illərdir. Bax, mənim Florens klinikasında, mənim gözəlim, arzum deyirəm mən ona, Arzu xanım. Siz maşallah neçə illərdir tanışsınız? Qızımın da mamaşası Arzu xanım. Maşallah. Bizim bəbəşlərin, balacaların mamaşası Arzu xanımdır. Çox şadam ki, Arzu xanımın da klinikasında bu günləri elə bir gözəl Bahar xanım da daha gözəl genişləndiribsiz. Deyir, təbib, dərdin alım, razıyam məni ağrıda, ağrıda, ağrıdan qutar. Şəfalı əlinlə incit yaramı, sarıya, sarıya, sarğıdan qutar. Təbabət olarmı İbn Sinasız? Canlar köçür, günahlı ya günahsız? Xəstəlik oğrudur mühakiməsiz. Hakim ol cismimi, oğrudan qutar. Uyutmaq olarmı haqdan oyağı? Ulu tanrım, yerin, göyün, dayağı. Ay həkim, nə olar ki? Çıqateli ənşər, mənşər ayağı. Ya sağalt, ya öldür, sorğudan qutar. Amma bizim bu doktorlarımız öldürmür, sağaldır, illərdir. Mən o Florin... Mən sizdən xahiş eləm, çıqateli təzdən yığın siz. Təzədən, sıfırdan. Sıfırdan. Nə edəcək qadan almaq? Yığın nə verəcək? Yox, indi bir dənə nə deyim də? Mən bir açıqlama deyim ki, bilmirəm Cığatel xanımın belə deyim də yadına gəlir yoxsa yox. Bizi kim tanış eləyib? Yiyib bitirənlərdən səni, səndə. O vaxtı neçə? Ay sağ ol. Gülüstan günlərin bir günü. Amma hava yeyənlər kimi gəlmişdin də sən yemək proqramına. Gülüstan hə mənə dedi ki, anar bir dənə şair xanım var. Mən də doğrudan hələ tanımıram da. Cığatelin də biraz ulduzu geç parladı axı. Yəni bu sənət aləmində yazırdı əvvəllər. Başına gəlməyən qalmadı. O vaxt Gülüstan mənə dedi. Doğrudan da gəldi ilk dəfə yemək proqramına. Mən o vaxtdan Cığateli sevdim. Nəyini sevirəm? Səmmiliyini. Bax, şeirdə də səmmidir, yazmaqda da səmmidir. Danışıqmaqda da səmimidir, davranışda da səmimidir. Nə var odur, maskası yoxdur ki, özün dartsın, özün tamam başqa cür göstərsin. Sonra da sənin haqqında mənə, deyir, yaxşını yaxşı kimi deyək də, Mətanət İskəndərli səni çox, çox tərflədi, əddindən artıq. Dedi ki, məsələn, indi Cığatel elə belə də yazar deyilə, əgər İlhamə Quliyeva kimi, bir böyük dahi bir sənətkar, əgər onun söz kaprizli xanımıydı da, onun əgər o Ağ Çiçəyim şeirini bəyəndisə, Seyidcahan xalanın qızı Elza ona əgər musiqi bəstələdisə, doğrudan da yazır da bu adam. Bir də ki, məsələn, mən sənin şeirlərimə çox xoşum gəlir qulaq asmağa. Öz onu ləhçəndə deyirsən, Qazax Aqstafa bölgəsinin ləhçəsi ilə ni? Həqiqətən, bax, çox sevirəm. Çünki... Birazdan hətta bizim bir belə deyim də
İlk dəfə olaraq bir maraqlı bir sürprizimiz də burada yaşanacaq. Cığatel ilə bağlıdır. Odur ki, yaxın belə deyim də bizə əyləşin, gözünüz bizdə olsun. Sən Allah, gələ nə heç şey eləmirəm. Heç kimi də qucağıma götürmək fikrim yoxdur. Belə deyim, qrişam tuta bilər. O mətanət idi, gəldi, getdi. Nə bilmək 30 kilo idi, nə qeyd idi, qaldırdım qucağıma. Və bir də, bax, buradan sevirəm Nəzakət Teymurovanın Qarabağ işvəsi ilə oxuyura, bax, səmmili, bax, onu bax, sevirəm. O səmmilidir, çox heyif ki, hər adamda yoxdur. Samirdən şeir alacağım, amma bu günləri yer gəmişkən qeyd etmək istəyərdim ki, yuxuda kimi görmüşəm, səhər oyanan kimi. Samir şeirdirsin, sonra deyəcəm kimi görmüşəm. Qoy, gəlin mikrofonu götürüm. Əvvəla, bugün Anar proqrama iki dənə yeni şeirlə gəlmişəm. Adətən mən şeir deyəndə elə bilirlər ki, öz şeirlərimdir, xeyr. Deməli, indi, deməli... Cığatelin bir dənə şiirin. Cığatel xanımın şiirin deyərik burada, ondan bir dəyişmə edəyərik. Zöhrə xanım Xəlilidən deyəcəm və bir də Əliş bəydən bir şeirimiz olacaq. İndi bilmirəm hansı olacaq. Buyur əzizim, buyur, eşidək səni. Gün və gün təzələnir çiçək tək açan eşqim. Aləmə nur çiləyir, günəş tək saçan eşqim. Zirvələrə qıy vurur, kəklik tək uçan eşqim. Tanrının uğrunda axşam, səhər yoxdur. Qoy verim səndə qalsın, məndə dəyər yoxdur. Yağdırır başım üstdən məhəbbət yağışını. Düzübdür yolun üstə sevginin naxışını. Gözlərində görürəm Tanrının baxışını. Gəh ağıllı, gəh dəli, heç bir təhər yoxdur. Qoy verim səndə qalsın, məndə dəyər yoxdur. Zirvələrdən inibdi, səmalara ucalır. Dəryalarda yelkənsiz buludun üstə qalır. Ulduzlardan örpəyin günəşdən xələt alır. Qəlbdə doğulan eşqin kəndi, şəhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyər yoxdur. O haqqın dərgahından nur çiləyən işıqdır. Zər zinətli bu sevgi ömrə bir yaraşıqdır. Gözəllik görən gözüm təkcə sənə aşıqdır. Qorxma, daha gözümün qəmi, qəhəri yoxdur. Qoy verim səndə qalsan, məndə dəyəri yoxdur. Yoxdur gecə gündüzü, sənli, sənsiz darıxır. Səndən uzaq qalanda mənli, mənsiz darıxır. Könlüm toyda düyündə şənli, şənsiz darıxır. Köksümdə ürəyimin səbri, qərarı yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur.
Təşəkkür edirəm. Samirin şeiri o qədər ürəyinizə yatdı ki, elə ardıcan da belə deyim, gözəl nəğmə ilə çıxır. Pedaqoq ki, pedaqoq maşallah, o qədər gözəl mahnılar seçmişsən ki, mən bunları belə deyim də eşitmədim. Çoxdan da eşitmirdim bu əsərləri. Ağzınıza sağlıq. Arıxdığımız musiqilər mahnılar. İnşallah mən də çağıracağam proqramına. Mən öncə sizə minnətdaram ki, bax belə bir gözəl sənətkarları dəvət eləyibsiz gözəl həkimlərimizlə. O qədər gözəl ortamda bizi birlikdə dəvət eləyibsiz ki. Amma ürəyim durmadı, deməsəm olmaz. Allah sizi var eləsin. Sağ ol. Mən simaca da oxşuyur. Səs də məni haralara apardı. Elə bildim razı şükür oxuyur. Sağ ol. Elə sima da oxşuyur. Bilmirəm bunu məndən başqa sizə deyən olub mu, olmayıb mu? Nə gözəl mahnı. Allah can sağlığı versin. Bir daha da qeyd edim ki, Ramin Rzaev tarda müşahidə eləyir. Bayram Əliyev kamançada və Əhsən Əhmədov. Minnətdaram sizə, səsiniz var olsun. Elə yorulmuşam, elə yorğunam. Elə bir ömür daş daşımışam. Axı, yorulmayım, axı nə eləyim? Çiynimdə dağ boyda baş daşımışam. Kimi az yaşayıb, kimi çox cəfa çəkib, kimi çox yaşayıb, az səfa çəkib. Səfalar içində cəfalar çəkib, bir olan ömrümü beş daşımışam. Mən sevgi adamam, sevgiyə həsrət, gözümün önündən keçib saadət. Hökmünü tərs verib mənə təbiət, isti yay günündə qış daşımışam. Uzaq yaxın olub, yaxınım uzaq, ormanlar içində tənha yalquzaq. Bir yanım od olub, bir yanım sazaq, odu kürəyimdə yaş daşımışam. Demirəm, ocağam, demirəm, pirəm, cığatel deyiləm, açılmaz sirrəm. Mən heç nə bilmirəm, bircə bilirəm, hər nə daşımışam, mən deməzdim, mən deməzdim. O dünyadan gələndə bir mələk söyləmişdi. O dünyadan gələndə bir mələk söyləmişdi, qız fanidə yanarsan mənə getmə demişdi. Mələk mənə deyəndə artıq zaman gec idi, dünyalar arasında qərib köç ha köç idi. Dönüş yox idi geri, daha çıxmışdım yola. Bugünkü taliyimlə dayanmışdım qol-qola. 9000 illik yolu 9 aya gəlmişdim. Mən ağılsız ağlımla üstəlik sevinmişdim. Biri qanadlı mələk, biri qanadsız mələk. Mən neçə mələk gördüm dünyaya gələnə dək. Bu dünyada gördüyüm mələk bastı bağrına, burada ana deyirlər bu mələyin adına. Gecə gündüz yatmadı, dayandı keşiyimdə, gündüzlər qucağında, gecələr beşiyimdə. Bax, beləcə böyüdü, çatdırdı boya, başa, dedi, daha böyüdüm, yaşa, övladım, yaşa. Ay, mənə yaşa söylədi, yaşamaq öyrətmədi. Fanidə fənalığı daşımaq öyrətmədi. Mənə haqsız dünyada yalnızca haqq öyrətdi. İndi çaşıb qalmışam, bəlkə nəhaq öyrətdi. Elə nəhaq öyrətdi. Bəlkəsi yox bu işin, mən əlində qalmışam bu dövranın, gərdişin. Bax, bura hara, mən hara, bura nə qərib deyər. Görəm, mən mi qəribəm, qəribə mi adamlar? Bəs mənə deyirdilər ən ali varlıq insan, ana.
Ana gel beni kurtar, korkuram insanlardan. Min il orada var oldum. Bir an əzab çekmedim. Burada bir an yaşadım, çekilmez oldu derdim. Elim çatmır yandırım. Orada kalıp leleyim. Məni tərk edib gedib o bələhçi mələyim. Görseydim deyərdim ki, ay mənim simürx quşum, bu sirri öyrət mənə, söylə, kimdən soruşum? Axı mən Adəm də deyildim. Mən Həvva da deyildim. Nə günah eyləmişdim, dünyaya göndərildim. Nə günah eyləmişdim, dünyaya göndərim. Təşəkkür edirəm. Əslində, Cığatel xanım, sən Tanrının ən gözəl bəndəsisən ki, Allah Taala səni sınağa çəkə-çəkə gəlir. Elə təzəcə evi düz-düz qoşduz. Cəmal bəy ilə bir, belə deyim də, övladlarınızı baş göz elədiniz ki, bir yaşayasınız. Tale qədər el oldu ki, dünyasını dəyişdi, ruhu şad olsun. Və elə başınıza gələn o faciə də səhər tezdən açdıq ki, nəvənizin dünyadan köçməsi. Allah o gözəl mələyə qəni-qəni rəhmət eləsin. Amma yaxşı eləyib ekranlara çıxırsınız. Mən Mamulyamla danışanda, Nazə xanımla, Nasbəri xanımla çox onu elə danladım da, dedim qətiyyən, əlinin ruhu şad olmaz ki, sən ekranlardan geri çəkiləsən. Çünki sən ekranın bəzəyisən, sənətkarsan, oxumalısan. Belə sən də. Sən xalqın cığat elisən. Ekranda olmalısan. Gör nə qədər sən böyük qadınsan ki, nə qədər böyük qadınsan ki sən. Sən onlara tab gətirdin. Bu bir sınaq deyir. Amma mən bir tərəfdən, belə deyim, düzdür, qədərə yazıya üçün olmur. Yaxşı ki, ailə başçılarının üçün olmur. Allah uzaq eləsin. Atıya bir şey olsaydı, anaya bir şey olaydı, ailə dağılır o dəqiqə. Amma övlad belə ki, verən də Allah deyə, alan da Allahdır. Yeri dolmasa da digər balalar var da, atanı da gözləyir, ananı da gözləyir evdə. Şükürlər olsun ki, şükürlər olsun ki. Bugün, yəni oğlunuz da ailəsinin başındadır, xanımı da, siz də onların başının üzərindəsiniz. Bu gözəl bir şeydir əslində. O mələk də bir Allah Taala yer üzünü göndərmişdi. Elə bir mələk idi. Həqiqətən mələk. Hərdən o sizin belə deyim paylaşımlarınız olur. Bağrım yarılır ki, nənənin dilindən o kəlmələr gəlir. Bu Cığatelin həyatına yazılmalı idi. Hərdən mən o vaxtı Allah rəhmət eləsin Nailə Mirməmməliyə də deyirdim ki, elə bil sən yazdığın mahnılar sən taleyi başladın onu canlandırmağa rolda. Nasbəri xanım özü də dəfələrlə deyir ki, bəzi oxuduğum mahnılar var ki, elə bil onlar mənim başıma gəldilər. Anar, deməli, deyirsən söz və qüvvət, bayaqlarda biz, deməli, qrim otağında əyləşəndə dedim, ağzımızdan çıxan kəlmə var, söz var, hərdən mən onun canlı olduğuna, mən yox, ümumiyyətcə, insanlar var ki, artıq onun canlı olduğuna inanırlar. Məsələn, mən bir ana şeiri səsləndirmişdim illər öncə, Bəxtiyar Vahabzadənin. Onu bir efirlərdə dedim, anam mənim bir neçə dəvə deyir ki, onu efirlə deyəməyə nə bilim, necə, nətər. O 60 yaşında rəhmətə gedir anası. Bəxtiyar müəllimin belə bir şeiri var idi. Hə, bunu efirdə zaddı, orada-burada dedim. İnanırsınız, gəldi 60 yaşında anam rəhmətə getdi. Allah rəhmət eləsin. Mənə deyirdi ki, deyim o şeiri. Da qorxuram o mövzuda, ümumiyyətçən, şeir deməyə. Neçə dənə şeirlər olub ki, məsələn, xoşuma gəlmişəm. İçimdə bir qorxu yaranıb, birdən deyərəm, nəsə bir şey olar, nəsə bir bəddik gələr, yəni qorxuram o mövzuda. İndi Cığatel xanım... Samir, sənə qurban olun. Düz deyə, yaranan bir gün gedir. Tüm tamaşaçılar bilir, Allaha şükür, hamırı tanıyırlar. Məni də ki, elə bəyək Anar əzizim də çox gözəl qeyd elədi. Qoy, bax, bunu bir az haşiyyət çıxıram. Bəzən mənə deyirlər, sən nəcəb qorxmursan, necə belə həyacanın yoxdur. Lab, böyük bir tədbirdə iştirak edəcəksən, lab, da məsəl üçün, elə bir yerdir ki, orada biz həyəcanlanırıq, sən həyəcanlanmırsan. Deyirəm, çünki mən oynamayacam səhnəyə, tamaşaçılara oynamıram. Nə var onu göstərəm. Səmimiliyiniz, səmimiliyiniz. İndi sözümün canı odur ki, bu şiiri mən mi xahiş edirəm?
Bu necə oradan gəlir belə yazılır. Tamamilə doğru vurur. Bu barədə söhbətlərimiz davam eləyəcək. Onu da vurub mən qorxuram Ərdən elə Samir dediyi sözlərdə. Ona görə elə burdan deyirəm. Vallahi anamı istəmirəm. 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 Reklamlarımız var. Çox canlı ifası təşəkkür eləməzdim. Gözəl ifa idi. Minnətdaram sizə. Xeyirli axşamlar davam etməkdədir və qeyd etmək istəyərdim ki, elə bizə tamaşa eləyirsiniz Florence Tibb Mərkəzinin baş sponsorluğu ilə Arzu Məhərrəmova, Bahar Novruzova burada əyləşiblər. Maşallah Bahar xanımın geyimləri Nazənin qardırobu kimi dolu diye paltarlarla. Nazənin bir dənə bağrını çartdıyar adama paltarını verməz ha. Kiməsə də ancaq o gün götürüb itin bağışlayıb. Ruhəngiz Allah verdi evaya. Deyirəm o da az bilmir. İti verib ki çox yemək yeyirmiş. Verib Rufaya deyirəm ki sən nəsə tapırsan ki cuma ona da nəsə verəsən. Amma mən Bahar xanıma girən kimi dedim ki, nə gözəl şıq geyiminiz var, dedi qurban. Sən yarmısan da ondan da, biz yarmamışıq. Amma razmerlər düz gəlmədi, bir də bəxtim ona gətirmədi. Bahar xanımın üzünə baxanda, elə maşallah olsun da üz görənlik olmasın, həkimlərimizin hər biri. Çox elə pozitiv xanımdır. Adam yanına gedir, doğrudan da elə bilirsən ki, xəstəliyin şiddətlənir. Adi bir diş çəkdirməyə getsən, bir də görürsən, o qədər güləri səni qarşılamayın. Maşallah simalarında... O qədər gözəl. Gələn kimdə Gürüstan Əliyevaya oxşatın, xasiyyətə oxşamasın. Mənə bizim birinci müğənnidir. Ay Bahar xanım, deməli, maşallah, neçə idi bir yerdə siz Arzu xanımla Florence-də? Yaxşı, təzəcə qoşulmuşsunuz. 5-6 aydır. Beşik yeni qoşulmuşdur. Aa, bu qədər əvvəldən tanışlığınız var idi, yoxsa necə? Var idi tanışlığımız. Aha, bəs başqa yerdə çalışırdınız? Mən Dövlət Xəstəxanasında işləyirdim. Aha, dəvət elədi, siz gələsiniz ora. Dəvət elədi, gəldim. Hardan işinə bələd idiniz, yoxsa necə Arzu xanım? Əslində Bahar xanımı mən çoxdan tanıyıram. Sadəcə dövlət işində idi.
bir balaca işinə fasilə veribdi. Mən də o fasilədən istifadə elədim. Bahar xanımı gətirdim yanıma. İnanmıram bu fasilə ilə qalır. Sən elə o ömürlük onu saxlamışsın yanınızda. Yəqin ki. Heç pasiyentləri buraxmaz onu. Şəxsən bilim mən. Bəli. Vallahi hara getsə lazım olsa evlərinə də gedərəm. Arzu həkim, ümumiyyətlə Florence qısa müddətdə çoxdur oradan da. Yəni yayıldı, böyük rezonansı. Var mı gələcəkdə məsəl üçün hansısa bir belə deyim də başqa bir bölgələrdə filialımı açmaq və ya tutalım da Yasamalda yerləşirsiniz. Həzastanovda da bir tutalım yeri olsun, Razində, Hövsanda olsun məsəl üçün. İnşallah hələ düz o haqda fikirləşməmişəm. Yalan nə deyim? Amma Allahın köməkliyi ilə qismət olarsa filialı açılar. İnşallah. Florence Tibb Mərkəzində, yəni qeyd etmək istəyərdim ki, əsasən də ərdən adım çəkirik ki, xanımlar, tək xanımlar yox, ümumiyyətlə, belə deyim də. Bizdə çox profillidir, bəli. Bəli, bütün, çox şaxəlidir, bəli. Çox şaxəlidir, hər bir profildən var bizdə, stomatologiya, andrologiya, ginekologiya, laboratoriya, diagnostika, kardiologiya, terapiya. Sən də elə baş mama ginekolog sənsən elə orada. Baş mama ginekolog sənsən. Mənim? Yox. O bütün alogiyaların hamısını mənim. Sən bilərsən. Hamısını mənim alicə edəyim. Anar bəy, sizə təşəkkür edirəm. Zərfə xanıma da çox minnətdarlıq edirəm. Yəni, hər gün bizi o qədər gözəl tərənnüm edirsiniz ki, biz Bahar xanımla həmişə deyirik, gedə bir istirahat edək, dincələk. Əslində bu sevgi qarşılıqlıdır, səmimi deyim sizə. Məni Zərfə xanım deməyib ki, mən sizi sevim ya istəyim də. Bu sizdən gələn enerjidir ki, həqiqətən. Yəni, indi mən doğrudan da istəyirəm, gələm oraya. Ruslan bəyi tanıyıram da, maşallah sizdən də. Bax, çox istəyirəm onun xətrində. Allah bir telefon zənginə o qədər insanla gözəl danışır. Bahar xanımın özün adam, yəni belə bayağı Samir əzim də gözəl vurğulayır ki, belə həkimlərin doğrudan adam istəyər elə qəbuluna gəlsin, amma yaxşı mənada profilaktik bir müayinə üçün. Ümumiyyətlə, peşəkar Respublikamızda həkimlər nə qədər çox olsalar, göstərirlər səni, subay sağlıq oğlansan maşallah, səni göstərirlər, ay Ruslan. Elə onu deyirlər. Bahar həkim, deməli, belə deyim də, əsasən xanımlardan söhbət gedirsə, bayaq SEO2 fraksional lazer aparatından söhbət elədiniz. Mən bilirəm ki, çox ağır cərrahiyyə əməliyyatlarının öhdəsindən gəlirsiniz siz. Hə, sizdən uzaq olsun. Bir də görürsünüz ki, bu ağır əməliyyatda bir neçə saat çəkir də, bunların müddəti filan eləyir. Mən bilirəm ki, həkimlər həmin o, baxma da, böyük bir məsuliyyətdir. Bir insanın həyatından söhbət gedirib, deyir, bir qarışqıya can verə bilməyən insan heç ixtiyarı yoxdur axı, kiminsə tutalım da. Düzdür, bu da Allahın alın yazısıdır, amma tək yaxşı şeylərdən danışar. O həyəcanı yaşayırsınız da həmin anda sizdə. Deyim ki, yox. Nə danışırsınız? Vərdiş. Peşə vərdişi. Arxin olanda işə arxin. Xoşum gəldi əslində cavabınızdan. Və hansısa bir xəstə sizi eşitsin ki, hə, ürək göbəyəmi yiyirəmi, ora girənə qədər. O xəstə özü də, doğrudan, mən özüm də deyəm, həkim belə düşünürsə, mən onda orada bir də. Amma doğrudan da həkimin, yəni belə götürədə, həkim özü soyuqqanlı olmalıdır. Soyuqqanlı. Qarxan, mağnoq yox ki, əməliyyat eləyir. Nə danışırsın? Yaxşı da. Bəlkə bir ağız oxuyasız elə. O da oxu, onu dindirsəm, onu bu dəqiqə dindirsəm, Nazərinin qabağına 9 qoyar o, valla oxusa. Bəlkə deyirəm, belə deyim də, mən bilirəm neyəcəm. Qavalınızı götürə bilərəm. Buyurun. Qaval sizə kiminsə yadigarı deyil ki. Bunlar cürbəcürdülər, ha. Mən sonra buram, onun qavalını oxusa deyirəm. Bunu siz tutacaqsınız. İdarə eləyə bilirsiniz də, yoxsa Ruhəngiz Musəvi idarə eləyir, sən onu çala bilmədin. Yox, dəqiq tutma vura bilmirəm mən. Yox, səni yoxa, sən ifa eləyirsən. Hə, olar. Mamulinkanda başlayacaq. Nə bacarırsan onu ilə, səni demirəm ki, dur, rəqqəsəli elə burada. Heç eləməyəcəksən, elə girişi başlayın. Leyla. Ritmini mən vuraram. Ritmini mən vuraram. Mikrofon da tutum. Mikrofon var. Varımdır mikrofon. Nə oxuyam? Buyur əzim, buyur. Nə oxumaq istəyir? Xanəndəmizdən soruşaq. İndi, belə deyim də, ilk dəfə olaraq heç bir proqramda olmayıb. Ekskluzivdir bu. Və elə gəlin hal-hazırda, canlı-canlı. Nə hazırlamışdınız bayaq? Bax, onu istəyirəm sizdən. İzləyək ilk dəfə olaraq. Xeyirli axşamlarda ana-balanın, mən deyərdim, deyişməsi olacaq. Hətta qardaşım da onları müşahidə edəcək.
Cığatel xanımı bu dəfə fərqli bir ampuladan görəcəksiniz. Bəli, ona görə deyirdim də, dəfi sən tutdu əlində. Buyur, buyur. Gül ağacı deyiləm, hər yetənə əyiləm. Tanallığı sən başda ki, mən hər yerə çatdıra bilirəm. Qoy, mən nə oxuyacaq, sən oxu, mən də darlan gəlir. Bunlar anabala burada yola getmirlərsə, evdə görünə həngəmə çıxardırlar. Gül ağacı deyiləm, hər yetənə əyiləm. Gül ağacı deyiləm, hər yetənə əyiləm. Əyil özündən öpüm, mən özgəsi deyiləm. Əyil özündən öpüm, mən özgəsi deyiləm. Necə sənə ərz eləyim, qızıl güləm mən. Necə sənə ərz eləyim, qızıl güləm mən. Aç qolların sal boyu. Qolu masa varlıq bütün əfsanədir. Sevgilim, eşq olmasa varlıq bütün əfsanədir. Eşqdən məhrum olan insanlığa bir canədir. Sevgidir, yalnız məhəbbətdir həyatın cövhəri. Ay Cığatel xanım, sevgidir, yalnız məhəbbətdir həyatın cövhəri. Bir könül ki, eşqi zövbün, duymasa qəmxanədir. Gəl, anam qurban, amanım. Başımın üstündə bir Allahım var. Bir eşqim, bir sevgim, min bir ağam var. Mənim də dünyada bir günahım var. Bu günah salıbdır saçlarıma dən. Sevmək günahdırsa, günahkaram mən. Bu ürəkdə qövr eləyən qan deyil. Bu Allaha bir əmanət can deyil, ruzi deyil, təam deyil, nan deyil. Ruhun qıdasıdır sevgi əzəldə. Sevmək günahdırsa, günahkaram.
günahkar olmağı məndən öyrənin. Dağları sevməyi çiçəndən öyrənin. Mənim tək sevinci qəmdən öyrənin. Eşi neynim, cığateli qınayın hərdən. Sevmək günahdırsa, günahkaram mən. Sevmək günahdırsa, günahkaram. Mən açır yaşlıyam, öz xalqımın əcür duman. Sevmən öz xalqının öz yurdunu divan edir. Yolunda nəqd canım var Təmənna et külüm Verirəm yolunda nəqd canım var Əgər bülbül deyilsəm Ondan artıq min fəğanım Qara gözlüm Səni aldatmasın bimarəm eşqindən Əlacım qıl sənə ey gül Əlacım qıl sənə ey gül Mənim təksə gümanım Aman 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 ya Ey dadam Eşkin göylərində uçan bir quşa Düşən baxışlara heyran olmuşam Eşkin göylərində uçar bir quşa Düşən baxışlara heyran olmuşam Eydirsiz külünü ovlayan gözəl Səni küstürmüşə peşman olmuşam Eydirsiz külünü ovlayan gözəl Səni küstürmüşəm peşman olmuşam Vəfasız olmaz Bilirəm ki sevgilim Vəfasız olmaz Bilirəm ki eşqimiz Səfasız olmaz Bilirəm ki sevgilim Vəfasız olmaz Gözərəm bu yolda Hər çətinliyəm Məhəbbət qüssəsiz Cəfasız olmaz Gözərəm bu yolda Hər çətinliyəm Məhəbbət qüssəsiz, cəfasız olmaz Ayrılıq yamandır, mən necə qədüm Sən gələn yollara dikilib gözüm Qınayan olmasa sən dalınca Qapınıza qədər gələm özüm Qınayan olmasa sənin dalınca
dalınca kapınıza kadar gelirim özüm. Günayar olmasa senin dalınca kapınıza kadar gelirim özüm. Kapınıza kadar gelirim özüm. Əhsən Əhmədov, təşəkkür edirəm sizə, var olasınız, gözəl ifalarınıza görə minnətdaram. Bayaqdan anons eləyirəm ki, elə səhər oyanan kimi Aykamı yuxuda gördüm, Aybəni Saşımovanı. Elə tez o dəqiqədə götürdüm, ona zəng vurdum. Deməli, maraqlı bir yuxu görmüşəm. Görürəm ki, başqa bir evdədirlər, iki otaqlı evdə yaşayırlar, bir qohumumuz var. Montində qalırlar, Əsmər, bibim, onların evində qalırlar, onların evidir. Və bunlara bir dənə də müğənni gəlib. Xoşum, nəsə Aybəniz xanımın adını dedim, belə bir tər. Yox, nəsə, ümumiyyətlə, bəlkə mən elə hiss elədim. Yoxsa, nəsə, Arzu xama baxdınız, üzünüz turşudu orada, yox. Qaydasın. Nə gözəl, hə, ona gətirirəm elə sözümü ki, deməli, baxıram ki, Aynışanla evdədirlər, mən də bunlardayım. Yenə də Aybəniz xanım o öz işindədir, nəsə hazırlayır, eləyir mətbəxtə. Deməli, bir müğənni də var, öz qızın gətirir. Deməli, müğənnilərdən Cığatildi qızı ilə gəzən, Fatma Mahmudovadır qızı ilə gəzən, xanəndə Arzu Əliyeva, Natiq Ritim qrupu kimi nəsli ilə gəzir, atası, anası, hamısı bir yerdən. Amma deməyəcəm, o müğənnidən sevmirəm, o müğənnini zəhləm gedir onlardan. Bu qızın deməli, yalvarır ki, Aybəniz Saşımova onun qızını hazırlaşdırsın, Samir. Aybəniz xanım da deyirəm, kimdir Aybəniz xanım, pərdənin o tərəfindən baxır. Yuxuda görmüşəm, ha. Adını deməyəcəm əmin müğənninin. Deyir ki, deməli, istəmirəm onun qızını götürəm, tələbə kimi hazırlayam. O da tanınmış müğənnidir. Axırı Aykaya demişəm, axırı Aynişan qoyub onu qabağına, həmin müğənni notlar keçir buna. Elə Aybəniz xanımla da danışdım, deyir, ana, bizdən ümumiyyətlə xeyirli olur. Bugünüm də qəşəng oldu, maşallah, öpürəm buradan Aykamı. Təşəkkür edirəm, Samir əzim. Maşallah, maşallah, toylar, büsatlar, ekranlar. Mən hərdən deyirəm ki, dünya televiziyasında o loqanı yığışdırıb Samirin kəlləsini qoymaq lazımdır başın. Həqiqətən, ha. Səhər açırsan bu, gün ortasırsan bu, axşam açırsan bu. Ancaq deyirəm, Samirin başını belə kəsik formada qoyursan o loqa yerinə, elə Samirlə kifayət. Onun, yəni, üzünə gedirlər, müğənnilərin çoxusu ora həqiqətən. Bir də buradan dostumdur, İbrahimi salamlayıram. Çox sevdiyim aparıcılardandır, hörmətli, mədəni oğlandır, ona görə onu çox istəyirəm. Bizə münasibətim var, yoxsa var, yox, yox, var, əlbəttə. Bir də görsən, aparıcını sevdim. Yox, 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 mən var. Yəni, Samir, səhər deməli, günorta 12-də başlayır, 2-yə qədər. 13 ildir saat 12-dən 2-yə qədər. İnansan, Anar, o günüz vaxtında olduğuna görə, mən sevdiyim peşəmdən də biraz ayrı düşdüm. Teatrda bilirsən ki, mən Cəfər Cabbarlı İrəvan Dövlət Azərbaycan, bəli, 15 İftihar müəllimi buradan salamlayıram. Salamlayıram dəyərli sənətkarımızı. Məşqlər ki, səhər olurdu, ona görə oradan ayrıldım. Axşam proqramı açmıram, axşamlar toylar, məclislər, şənliklər olur deyə. Artıq, yəni, bilirəm ki, mənim üçün ən sərfəli vaxt saat 12-dən 2-yə qədərdir. Az bilmirsən. 2-dən sonra hara istəyirsən, rahat bir şəkildə. Maşallah, bu proqramın sayəsində elə Samir ev aldı, bağ aldı, maşınları aldı, maşallah. Allah bol eləsin. Hələ gerisin demirəm də. Amma belə deyim, həqiqətən onu da deyim ki, çox əziyyət çəkiblər. Allah anasına qəni-qəni rəhmət eləsin. Bacı bunun üstündə, ata bunun üstündə, nə bilim, öz əziyyəti. Maşallah, oğlu da buradadır. Allah qorusun, Allah saxlasın. Ona da deysən, bu yaxında maşın almışsan. Arzu xamın tankından deyil ki onda. Yox, yox, yox. O da tankın da vaxtı gələr insanlar. Ondan istəyir, tankdan istəyir, amma deyirəm, hələ səbirli ol. Allah səni qorusun. Çox sağ ol. Bir səndən şeir gəlsin mi? Demək, Anar, mən bu şeiri bayaqdandan elə bunun müəllifi də gözləyir, onlar ailəvi olaraq. Bir iş adamı var. Sən elə belə adamdan, kəsib küsubdan sən oxumazsın. Mən səni maşallah 40 ildir tanıyıram. O yeganə yazdığı bu şeirdi. Yeganə yazdığı bu şeirdi ki, onu istəmirdi səsləndirmək. Mən deyirəm ki, mən bunu səsləndirmək istəyirəm, səsləndirdim. Gör, deyər ki, Cığatildən bir dənə oxuyun, 5 maddə ona qalsın. Yox, yox, Cığatil, 5 maddə ona qalsın. Həqiqətən, yəni, ən birinci Cığatil xanımla demişəm də. İndi mən deyəcəm, Allah qismət eləsin. Deyək, Eliş müəllim də buradan salamlayıram. Qarışıq suallar yorubdu məni. Qaytarmaq olarmı ömrü yenidən? Yenə dərdlərimlə baş-başayam mən.
Qara saçlarıma düşdü vaxtsız dən. Qaytarmaq olarmı ömrü yenidən? Həyatı sanki bir səhnə bilirəm. Hərdən ağlayıram, hərdən gülürəm. Dalıb xəyallara mən düşünürəm. Niyə bu acılar gen gəzmir məndən? Qaytarmaq olarmı ömrü yenidən? Yalan ayaq tutub yaman yeridi. Dərdim buxov oldu, məni sürüdü. Ömrümü, günümü kədər bürüdü. Kəm taleyim oldu mənə qəst edən? Qaytarmaq olarmı ömrü yenidən? Ay mənim kör baxdım, qara taleyim. Tükənib qalmayıb tabım, taqətim. Kaş ola biləydi elə qüdrətim, deyəydim bir anlıq dayan ay gedən. Qaytarmaq olarmı ömrü yenidən? Elə doymuşam ki daha həyatdan. Mən heç nə ummuram doğmadan, yaddan. Açmışam əlimi ulu yaradan. Tək sənə sığınıb indi bu bəndən. Qaytarmaq olarmı ömrü yenidən? Balama həsrətəm, qəlbim qan ağlar. Çəkildi sinəmə düyünlər, dağlar. Nə ata baş çəkər, nə ana ağlar. Daha yorulmuşam bu dərdi sərdən. Qaytarmaq olarmı ömrü yenidən? Başım dərdlər çəkdi zülmün əlindən. Bir ox dəydi bivəfa yar dilindən. Bu zərbə betərmiş mənə ölümdən. Çəkəcək cəzasın mənə zülmədən. Qaytarmaq olarmı ömrü yenidən? Qaytarmaq olarmı ömrü yenidən?
Sən o tərəfdə Əliağa Sadıyev də bu tərəfdə ifa eləyirdi. Bundan uzun mahnın yox idi. Axtarıb, araşdırıb, ən uzun 20 dəqiqəli musiqi nömrəsi ilə Ramin Rızayev çıxış elədi. Təşəkkür eləyirəm. Və Florence Tibb Mərkəzinin baş sponsorluğu ilə həftə içi 5 gün ərzində Kanal S-də xeyirli axşamlara tamaşa eləyirsiniz. Arzu xanım, klinikanızın özəlliklərindən biri də həqiqətən odur ki, bu hər bir klinikada yoxdur, evlərə çağrı xidməti. 24 saat ərzində bu fəaliyyətdədirmi, yoxsa necə? Onu da iş grafikindən danışardınız. Saat 6-ya candı. Amma bəzən olur ki, başqa zamanlarda da, yəni iş saatından kənarda evlərə xidmət göstəririk. Və eyni zamanda Anar bəy, Florence deyirik, Florence'in böyük bir kollektivi var. Mən biraz xəstəyəm deyə sizin verişdən istifadə edərək mən öz komandamızı buradan salamlamaq istəyirəm. Bizim üçüncü bacımız Füsalə Əsgərovanı, bizdə Nura xanım, Aytan xanım, ultrasəs müayinəsi həkimi. Mən də üzün görməsəm də Zərfə xanım o qədər onun haqqında danışıb ki, Füsalə xanım mən də demək olar tanıyıram. O da çox demək olar Florence'in aparıcı həkimlərindən də çox savadlı xanımdır. Cıratil xanım Gildə tanıyır. Bəli, yəni komandamız böyükdür, Vüsal doktor var, terapevtimiz, çox savadlı bir həkimimiz var. Yəni həkimlər yalnız xəstələnəndə yada düşməməlidir. Həkimlər, Bahar xanım demiş, həkimlərlə dost olmaq lazımdır. Sağlam vaxtda həkimlərə müraciət etmək lazımdır ki, profilaktiki yoxlanmalar ki, biz xəstələnməyək. Çünki hər dəfə deyirik, insan bəzən elə xəstəliklər var ki, simptomsuz ötüşür, əlamətsiz baş verir və o zaman gəlirlər ki, artıq çox gec olur. Yəni, zamanında müraciət etmək lazımdır. Arzu xanım, üzr istəyirəm. Doktorlarınızın adını çəkdiniz. Firudin doktorun niyə adını çəkmədiniz? Açıqlama verin də, kimdir o, nəsə gülüşdüz öz aranızda. Firudin doktor. Həyat yoldaşı. Kişi o boyda iş qurub, kişi o boyda hazıra nazır səni gətirib ora. Otuzdurub başda, belə olur da axırda. Biraz utandım onun adını çəkdim. Utanırsınız, mənim əzədə Əhmədin anası ölmüyür. Onun bacısı ölmüyür. Mən də burada elə Firudin həkimi salamlayıram. Allah onu var eləsin, Allah qorusun. Qoşa qarıyasız inşallah. Bahar həkim. Bax, danışdıq evlərə çağrı xidmətlərindən. İndi keçək sizin əsas da, yəni siz mamogenikoloq olmaqla yanaşı, mən həm də onu da vurgulayım ki, siz cərrahsız. Ən ağır, belə deyim də, əməliyyatların ötəsindən gələn bir həkimsiniz və alnı açıqlıqla, bayaq o dediyiniz o cümlə var idi ki, mən artıq reysə düşüb də işləriniz. Bu, o qədər doğrudan da tək həkim sahəsindən söhbət gedmir. Cəsarətlə hərə öz sahəsində elə desə ki, bəli, mən bunu bacarıram. Bir də görsək ki, bir aparıcı olaraq mənə deyirlər ki, sənin qonağın tutalım pinəçidir. Mən deyirəm, mən onunla danışacağım. Ehtiyac yoxdur konspekt tutmağa. Mən onunla elə pinəçi kimi ona uyğun olan suallarla onu danışacağım. Səmmiyyət budur, yoxsa bu boyda konspekt hazırlayayım. Kəkilliyə mən burada deyim. O oradan eləsin. Bax, indi mən elə bir həkim olaraq da, bax, sizinlə. Bu dəqiqə doğrudan da, maşallah, həkimlər çoxalıblar. Təbii ki, yaxşı həkimlərə şamil olunmur bu. Mən əsas, belə deyim də, biraz yaralı yer odur ki, insanlarımız getmək istəmirlər həkimlərə. Kiməsə bu boyda bir reçep yazıb veriblər. Zəng vurur, tutalım, Gülyanaq, Gülüstana ki, ay Gülüstan, mənə yazıblar, başım ağrıyır da, ala bunu. O da götürür, həkimsiz, falansız, başlayır ondan istifadə eləməyə. Amma özünüz bilirsiniz ki, elə bu barədə ətraflı siz danışın ki, orqanizmlər müxtəlifdir. Gərtiş surətdə. Bir bədən obrisinə oxşamır, orqanizm orqanizmə fərqlidir. Hər kəsin immuniteti, orqanizmi fərdi xüsusiyyəti var. Ona görə qəti yol verməz haldır ki, kimisə resepti ilə bir neçə adam malicə eləsin. Mənə xeyir eləyən dərma sizə xeyir eləməyə bilər, sizə əks təsir göstərə bilər. Ona görə orqanizm bir fərddir. Hər orqanizm özü bir fərddir. Yə, xəstəyə də individual yanaşmaq lazımdır. Xəstələr qorxmasınlar həkimlərini, heç qorxmasınlar. Sizdən kim qorxar ki, siz deyilər? Vallahi qorxmasınlar bizə. Mənə əsas onu deyini, Bahar həkimi, bax, mənə onu deyin ki, Ruslan bəyin orada işi nədir? Maddiyyat işinə baxır, pul bölgüsünə baxır, nə iş görür? Ruslan bəy hər şeyə baxır. O ki, dingilliyir, qaynayır, bilirəm ki, yaxşıdır onun vəziyyəti, maşallah. Leyla, əzim,
Maşallah, düzdür, Leyla ilə biz məndə qonaq olmamışdı. Yox, bugünə qədər, hə? Cığatel xanım deyəsən tək gəlmişdi. Burada bilmirəm, amma başqa başqa bir proqramda deyəsən olmuşdu. Hə. O vaxt belə danışan deyil idi. İndi maşallah, dil ötür, imkan vermir adam danışsın. belə deyim, bu dəqiqə Cığatel xanım, gəl real danışaq. Evə Leyla baxır, yoxsa necə? Maddiyyat baxımından söhbət gedir. Səs gözəl, sənəti var, o baxımından deyirəm. O hər özünə baxır bizdə. Hər özünə baxır deyəndə nə olur ki, indi sən də bu birlikdir də qoy belə. Qolundan, qanadından, qabırğasından sən gətirib evdə, yəni paylaşım olmur, yoxsa necə? Niyə ki, hamı dəstəkdir bir-birinə. Buna var ha. Bu sizə can qoyub. Bu yetim sizə ana olub, ata olub, nənə olub. O yetişdirib də bizi. Bunun var ha. Bizi yetişdirib. Vallahi sənin anan olduğu üçün demirəm, cığatol olduğu üçün demirəm. Bu tamam başqa aləmdir. Bu inşallah 90 ildən Allah gecindən versin. Bu olmayanda bunun qədrini biləcəksiniz ki, bunu bu kimdir? Gecindən deyirəm 100 yaşında. Bu kimdir? Bu necədir? Ya bir sənə maç eləyim. Allah səni qorusun. Mən elə indi də bilirəm. Allah onu sizin başınızın üstündən əsk eləməsin. Əziz dəyərli kafedra müdürü, maşallah, maşallah, maşallah. Allah səni də qorusun. Bugün ilk tanışlığımız oldu sizinlə. İnşallah bundan sonra davamlı olasınız. Görürəm danışan deyil siz eləyəndə. Qiymət yazmağınız necədir? Yaxşıdır. Yaxşıdır mı? Yəni üzü yolu adam oxşayır nəsə. Bax indi bax Teyyub Aslanovu mən belə tanıyıram. Kafedra müdürü. Bilirəm, yaxşı insandır. İndi orada belə deyim də belə. Nə deyir orada, nə? Necə? İhtiyac olsa deyərdim. Nə danışır? Mənə danışır, efir gedir. Elə danışır. Elə bil ki, avtobusda gedirik. Nə danışırsınız ki? Nə deyir? Teyyub müəllimin adıdır, təbrik edirəm. Kansı müəllimin adıdır? Teyyub Aslanovu. Teyyub Aslanovu. Sabah da bir hələ duyan bir sabah olsun da Allah qorusun. Sabah inşallah qeyd eləyəcək. Yer gəlmişkən Teyyub müəllimi də buradan sabah inşallah belə deyim salamlayacağım onu da. Maşallah, maşallah dövlət başçısı tərəfindən ona bir ev də verildi, təmiri də getdi. İnşallah Allah belə deyim də sağ salamatlığına orada mən köçüb köçməyib. Çox sevirəm o insanı. Çox səmimi insandır. Bax onu o baxımından çox sevirəm. Samir əzim, sən mənim əzimsən, səni çox istəyirəm, səmiyyətlə. Amma düz Samirdə bir belə deyim də sevmədiyim bir xüsusiyyət nədir? Hərdən, hərdən. Dedi Samir yoxa çıxdı. Ana sabah görüşürük, eləyirik. Var Zərfə xanım belə bir şey. Nəfəsi gedib gəlir, nəfəsi gedib gəlir. Amma, belə deyim də, nəsə... Ona görə qorxumdan o günləri Zərfə xanıma biz əslində çox sağ olsun Zərfə xanım ki, belə bir təşəbbüs edib, belə bir qrup yaradıb. Qocalmır, bir Niyəmətli Musayevdir, bir də burada qocalmırlar. Hə, görüşürük, yəni yığışırıq dostlarla, yəni o aramızdakı səmiyyət itirmirik. Və son günlərdə təəssüf edirəm ki, mən onlarla görüşə bilmədim, amma istəyərdim ki, sən də olasan. İnşallah. Bu dəfə qonaqlığı sən verərsən. Bilsəm ki, çıxacaq, səndən çıxacaq, mən gələrəm. Bilsəm ki, çıxacaq, səndən çıxacaq, gələrəm. Qonaqlığı Samir verəcək olsa, mən də gələrəm. Hə? Yaxşı, baş istəyir. Yaxşı, indi nə deyirəm, Zərfə xanımın bir qəşəng bir təklifi də var. Nə təklifi? Deyir, bəlkə oradan bura, bartır. Nətər oradan gələsən bura, nətər olar? Hardan yer dəyişmə eləyəydi, deyir, o anar geçsin ora, sən gələsən bura. Niyə ki? Yox, yox. Ora öyrəşmirsən. Əslində... Ramiz müəllim bunu cigərin çıxardar, nə danışırsan? Əslində anar... Cigərin çıxardar, Nədir, dinə? Yox, danışma. Dinə, hətli kim biləcək ki, səncə o qədər... Mətanə İskəndərliyim, məndə o qədər sirrləri var ki, başım bura eləyək, vamsın danışaq. Dinə. Yox, hər şey yaxşıdır. Yaxşı olsun, bilirəm də, yaxşıdır. Hər şey yaxşıdır. Elə yaxşısan, maşallah, vəziyyət də yaxşıdır ki, elə ona görə istəyirik ki, gələsən də biz tərəfdə. Hə, yaxşı, gələk də, inşallah. Yaxşı olar hər şey. Hər şey yaxşı olar. İnşallah, inşallah. Təşəkkür. Yox, ona, o sizi xarab eləyər, Ay Zərfə xanım. O sizi xarab eləyər. Hörmətli tamaşaçılarımız, belə deyim də, bugün doğrudan da maşallah, bütün belə deyim, oturacaqlarımızın hamısında gözəl, samballı, qəşəng insanlar əyləşmişdilər. Arzu xanım Məhərrəmova, çox sevdiyim gözəl xanımdır. Maşallah, yəni göz qabağındadır iş prinsipi də. Qısa müddət ərzində Firudun həkimlə bərabər elə Florensi ki, bax bu qədər qal. Ağzıma söz atdınız, siz deyil. Didiz o kişinin adın. O qədər gözəl həkimdir ki. Mən tanımıram elə. İnşallah bu həftə çərçivəsində onlar ailəli ilə onlarla tanış olacaq inşallah. Allah sizi var eləsin. Ən əsas odur ki, dövlətimiz sizə bax bu cürlə böyük şərait yaradıb. Bu dövlətin belə deyim də içində siz bax belə gözəl bir işlərlə məşğul olursunuz. Adınız, sanınız, işləriniz göz qabağındadırlar.
Və buna görə sizə dərin təşəkkürümü bildirirəm. Xalqımızın adından, öz adımızdan, ümumiyyətlə sizin yanınıza gəlib şəfaat tapan belə deyim də onların adından. Minnətdaram sizə. Var olasınız, kişidən müğayət olun Firidun həkimlə. O sizin çox görməsini Allah təala siz ona. Bahar həkim, mükəmməl səni, şahanə səni, maşallah. Allah səni də var eləsin. Minnətdaram sizə də. Və Leyla Cəmal əzizim, sən də var olasan. Həmişə belə deyim, deyilə anana dəstək ol, o da sənə dəstək olsun. İnşallah. Kifayət qədər tanıdığım bir ailəsiz Cığatel İsa kişinin qızı deyir, o elə belə xanım ola bilməz. Cığatel İsa qızı kifayət qədər yazmış olduğu şeirlər gözəl nəğmələrə çevrilib, ona əbəs yerə nəğməkar şair demirəm. Minnətdaram əzizim sənə. Samir Bayramı da mənim əzizimdir, dostumdur. Yəni bir var ki, bu simanı artıq o tamaşaçıya sevdirib. Yəni bu çətin bir şeydir ya. 100 ildir, 40 ildir ekrana çıxan aparıcılar var ki, vallahi çıxırsan onu tanıyanlar yoxdurlar. Elə bircə kəlmə Samir Bayramlı deyəndə onu tanıyırlar kimdir. Yanar saat Anar deyəndə bilirlər kimdir, bax bu əsasdır. Amma Anar, Anarla bizi də müğənnilərimizin əksəriyyəti, hər dəfə mənə deyirlər ki, radioda verilişin necədir? Yalandan da uzun uzadı. Heç nə demirəm. Gəlsin onların elədiyim yaxşı olar. Yığıb oxşatmağı deyirəm. Tamaşaçıları. Samir də sənin kimi o qədər səmimi aparıcıdır ki, onun proqramına gedəndə insan sizinki kimi, bax bura kimi, tam rahat olur. Aparıcının qonağına münasibətindən proqramın necəliyi yaranır. Ona görə də mən təşəkkür eləyirik. Təşəkkür eləyirik. Ana imkan versə balı oxuya. Mən sizə dərin təşəkkürümü bildirirəm, əzizlərim, dəyərlərim, Ramiz əzizim. Sizə təşəkkür eləyirəm. Xoş gəlmişdiniz. İnşallah bundan sonra tez-tez gəlin. Bala gəlsin, bala gəlsin. Gəl, sonda elə sənin gözəl ifanla proqramımızı yekunlaşdırırıq.